Bir mənzil 2 şəxsə satılıb. Birinci sahibi mənəm, ikinci sahibi isə Məmmədli Fuad. Nizami rayonu Şirin Mirzəyev küçəsində yerləşən köhnə yaşayış binası bir neçə il əvvəl sökülüb və sakinlərə söz verilib ki, yeni tikilən binada hər birinə mənzil veriləcək. Lakin nə vəd edilən mənzillər verilib, nə də tikinti başa çatdırılıb. Sakinlərin sözlərinə görə layihəni həyata keçirməli olan Vesta Construction MMC illərlə prosesi uzadır. Tikili 10 ilə yaxındır ki, yarımçıq vəziyyətdə qalıb. Köçürülmüş sakinlər hazırda kirayələrdə yaşayırlar. Bununla yanaşı tikinti şirkətinin yeni binadakı mənzilləri həm əvvəlki sakinlərə vəd etməsi, həm də öncədən pul ödəyən yeni alıcılara satması ciddi narazılığa səbəb olub. Qızım burada qəpik-qəpik yığıb, əziyyət çəkib, müəllimə adamdır, boğazından, əynindən kəsib, 115 min manat nağdı pul verib. İndi bir dənə adam peyda olub ki, 2025-də həmən bu evi, mənim qızımın adına olan evi satıblar, başqa bir Fəriddi nədir, elə adamın adına. 2016-cı ildə bizim binanı söktülər, söz verdilər ki, 2 il ərzində binamız tam təmirli sürətdə sizə veriləcək. 2016-cı ildən 2025-ci ildir, hələ də binamız hazır deyil, 2.7 idi bina nömrəmiz. İndi gəlirəm ki, xəbərsiz, sənəsiz 4.8-dir, bütün qapıları qoyublar, amma mənim qapımı qoymayıblar. Niyə? Yəqin onu da kiməsə satıbdır, qapılarımız qoymayıb. 2016-cı ilin sentyabrında müqavilə bağlanıb 3-cü mərtəbə 2-ci mənzil. Onu 2022-ci ildə satıblar başqasına. 2026-cı il gəlir. Hələ də biz nə mənzillərə köçmüşük, nə mənzilimizin yeri məlum deyil. Ceyhun bəy, vətəndaşların şikayəti əsasında gəlmişik bura. Tikinti bu qədər müddətdir niyə dayandırılıb? Bildirilir ki, 10 ilə yaxındır, təmir gedir, amma hələ də təhvil verilmir. Valla tikinti davam edir, mən indi onu deyə bilmirəm. İndi bu dəqiqə xəstəyəm, danışa bilmirəm, özə cəmaata da xəbər vermişəm ki, birinci gün sakinlərlə görüşdüm. Yəni bildirirlər ki, ödəniş olunduğu halda mənzillərini təhvil ala bilmirlər, hətta mənzillərin bir neçə nəfərə satılıb. Yoxdur, orada elə şey yoxdur. Şikayətçilər deyirlər ki, məsələ ilə bağlı Nizami rayon icra hakimiyyətinə dəfələrlə müraciət etsələr də heç bir tədbir görülməyib. Məsələni aydınlaşdırmaq üçün Nizami rayon icra hakimiyyəti ilə əlaqə saxladıq. Qurumdan bildirildi ki, qeyd olunan məsələ artıq uzun illərdir ki, mövcuddur. 2016-cı ildə pilot layihə əsasında icrası başlanılan və MTK ilə vətəndaşlar arasında müqavilənin şərtlərinin icra edilməməsi ilə bağlı olan məsələ 2018-ci ildən vətəndaşların haqlı narazılıqlarına səbəb olub. Vətəndaşlarla dəfələrlə rayon icra hakimiyyətində və qeyd olunan yaşayış binasının həyətində vətəndaşların və MTK rəhbərliyinin iştirakı ilə görüşlər keçirilib. Görüşlərdə MTK rəhbərliyinə müqavilənin şərtlərinə əməl olunması ilə bağlı xəbərdarlıq edilərək sakinlərin narazılıqlarının həll olunması ilə bağlı tapşırıqlar verilib. Bu görüşlərin nəticəsi olaraq artıq bir neçə şəxsin məsələsi həll olunub. Digərlərinin probleminin həlli üzərində tərəfimizdən müvafiq işlər hələ də davam edir. Hazırda qeyd olunan məsələyə hüquqi qiymətin verilməsi üçün rayon icra hakimiyyətinin müraciəti əsasında hüquq mühafizə orqanlarında araşdırma aparılır.